Göygöl rayon polis şöbəsində əməkdaşları rayon ərazisində xüsusilə turizm zonalarının ərazilərində məişət tullantılarının tutumlardan kənar yerlərə atılması, sənaye və məişət tullantılarının qalaqlanması, su obyektlərinin çirklənməsi və zibillənməsi hallarının qarşısının alınması məqsədilə mütəmadi tədbirlər həyata keçirir. Keçirilən sonuncu belə monitoring zamanı rayon ərazisində fəaliyyət göstərən 4 yaş obyektinin ərazisində məişət tullantılarının qalaqlanması və təyin olunan yerdə toplanması faktları aşkar olunub. Ərazi təmizləndikdən sonra obyektlərin caridarları ilə profilaktiki söhbətlər aparılıb və barələrində protokol tərtib olunaraq məsuliyyətə cəlb olunublar.